إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Değerli kardeşler, Uca Allah'ın müvaffakiyetiyle biz inşallah bugünden Şeyh Abdülmuhsin el-Abbad Hafizahullah'ın İmam Ennevoy Rahimullah'ın 40 hadisine şerhini keçmeye başlayırıq. Uca Allah'tan denen bizleri eşidib faydalanırsın. Allah subhanahu ta'ala bizlerini müvaffak edersin. Demeli Şeyh birinci giriş verir, sonra deyir ki, həqiqətən yani alimlerin Peygamber sallallahu aleyhi ve sellemin hadislərinə dair yani bu cür 40 hədislə bağlı yazdıqları kitablar çoxdur. Bu da deyir Peyğəmbər sallallahu əleyhi və səlləmdən varid olan bir hədisə görədir. Amma İmam Ən-Nəvavi rəhiməhullah deyir müqəddiməsində, bu kitabının yazdığı bu 40 hədis kitabının müqəddiməsində bildirir ki, yəni bu baxmayaraq ki bu haqqda bir hədis var və orada deyir 9 dənə hətta əshabın da adını gətirir, adlarını gətirir və deyir ki, baxmayaraq ki bu hədisin, həmin o 40 hədisin, yəni fəziləti barəsində varid olan həmin hədisin yolları çox olsa da, amma zəif hədisdir. Ona görə qeyd edir ki, deyir, mənim bu 40 hədisi burada cəm etməyimdəki səbəb həmin o hədis deyil. Həmin o hədisə görə yəni cəm eləmirəm. Mən o hədisin zəif olduğunu yəni bilirəm. Bəli, bir çox alimlər həmin o hədisə görə 40 hədis adında kitablar yazıblar. Amma mənim yazmağımdakı məqsəd o deyil. Mən deyir əksinə başqa hədislər var ki, buna təşviq edən, onlara görə yazmışam. O hədislərdən də biri budur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərinin birində buyurur ki, "Liyubəlliğə şahidu minkumul gaib." Sizlərdən deyir burada şahid olan, yəni mənim sözlərimi eşidən, burada olmayanlara hədisi çatdırsın. Biri bu hədisdir və həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Naddarallahu imra'an sami'a maqalati fawa'aha wa addaha kama sami'a." Deyir ki, Allah o qulun deyir, üzünü nurlandırsın. Allah o qulun üzünü parlatsın ki, deyir, məndən deyir, nəysə bir şey eşidir, onu gözəl bir şəkildə fəhm eləyir, başa düşür, əzbərləyir və onu deyir, necə eşidibsə o cürdə başqalarına çatdırır. Və burada da bu hədisdə də yəni Peyğəmbər sallallahu əleyhi və səlləm bu cür yəni bərəkətli bir duası var, bir müjdəsi var. Ona görə də yəni şeyx deyir ki, İmam Ən-Nəvavi rəhiməhullah yəni bunu mənim bu hədisləri yazmağımdakı, yəni cəm etməyimdəki səbəblərdən biri bu müjdədir. Bu müjdəni də Peyğəmbər sallallahu əleyhi və səlləm nə vaxt verib? Qurban bayramı günü Minada, Xeyf məscidində xütbə verərkən bu müjdəni verir. Yəni ki, Allah o şəxsin üzünü nurlandırsın, üzünü parlatsın, hansı ki o deyir, mənim sözümü eşidir, əzbərləyir, başa düşür və onu eşitdiyi kimi də başqa insanlara çatdırır. Və bunu böyük bir toplumun qarşısında Peyğəmbər sallallahu əleyhi və səlləm deyib Minada. Sonra deyir şeyx 40 hədislə bağlı yazılan bir çox kitablar var. İmam Ən-Nəvavi rəhiməhullah bunlardan 13-ünün adınıdır qeyd eləyir. 13 dənə alimin adını qeyd eləyir. 40 hədis haqqında kitablar yazan. Onlardan birincisi Abdullah ibn Mübarək, sonuncusu isə Abu Bəkr el-Beyhaqi idi. Və sonra deyir ki, yəni 13 dənə özü qeyd eləyir. Yəni bundan da çoxlu deyir, bundan da əlavə deyir. Bir çox mütəqəddimlər və mütəxirlər, yəni daha keçmiş olan alimlər və sonradan gələn alimlər bu haqda çoxlu kitablar yazıblar. Yəni 40 hədis haqqında çoxlu kitablar var. Onlardan deyir bəzisi dinin əsasları haqqında 40 dənə hədisi cəm eləyib bir kitaba. Bəzisi dinin şöbələri haqqında 40 dənə hədisi cəm eləyib. Bəzisi cihad haqqında, bəzisi zahidlik haqqında, bəzisi ədəblər haqqında, bəzisi də xütbələr haqqında 40 dənə hədisləri cəm edib. Yəni xüsusi bölümlər haqqında, cihad haqqında 40 dənə hədis, ədəb haqqında 40 dənə hədis. Və bunların deyir hamısının məqsədi deyir salih olub. Yəni gözəl məqsədli olublar. Yəni Allah onlardan razı olsun deyir bu gözəl məqsədlərinə görə. Və onu qeyd edim qardaşlar, bu kitabı eləcə də Şeyx Abdurrazaq Əl-Bədr Hafizullah o da şərh eləyib. Yəni kitabı şərh eləyən Şeyx Abdülmuhsin Əl-Abbad Hafizəhullah, Şeyx Abdurrazaqın atası. Və eləcə də öz atasının kitabını da Şeyx Abdurrazaq şərh eləyib. Bu qeyddə Şeyx Abdurrazaqın qeydi deyir ki, Şeyx Abdurrazaq, bax bu deyir elm əhlinin yanaşması bax bu cürdür deyir. Gördün özündən əvvəl bu haqda yazmış
yazılmış olan kitapları qeyd eləyir və onların qəsdinin gözəl olduğunu bildirir və onlara dua eləyir. Yəni onların yazdığının şənini aşağı salmır. Onların yazdığını qiymətdən salmır. Əksinə eləyir, dəyərləndirir və hətta onlar üçün dua eləyir. Bax, budur, həqiqi elm əhlinin davranışı budur ki, başqa elm əhlinin əməyini heç vaxt aşağı görmür, dəyərsizləşdirmir. Əksinə qiymət verir. Amma deyir, elm əhli olmayan insanlar isə, yəni həqiqi elm əhli olmayan insanlar isə nə edir? Ancaq öz gördüyü işi tərifləyir, başqalarının işinə isə dəyər vermir. Bu deyir, yəni həqiqi elm əhlinə yaraşan bir sifət deyil. Amma burada biz İmam Ən-Nəvvi rəhimehullah görürük ki, nə edir? Qeyd eləyir, hətta alimlərin adlarını qeyd eləyir və yazılmış kitabları qeyd edir və deyir ki, bunların hamısının məqsədi gözəl olub, Allah onlardan razı olsun. Amma deyir, bununla yanaşı, mən deyir, cəm eləyəndə bu hədisləri, bax, 40 hədis cihatdan, 40 hədis məsələn, bəziləri cəm eləyir, məsələn, ədəb məsələsindən, 40 hədis tutaq ki, zühüddən. Amma deyir, mən deyir, bu 40 hədisi cəm eləyəndə bunların hamısını, hamısından bir şeylər əlavə eləmişəm. Yəni, sadəcə bir bölümə yox, əhatə eləmişəm, deyir, hamısını və düşünürəm ki, deyir, bu daha yəni ki, xeyirli olar Allahın izni ilə. Hansı ki, bu hədisləri də İmam Ən-Nəvvinin burada qeyd elədiyi hədislərdir. Alimlər İslamın ətrafında döndüyü hədislər adlandırır. Yəni, çox mühüm hədislərdir yəni bunlar. Və mən də deyir, bu hədisləri qeyd eləyərkən ona riayət elədim, deyir ki, hamısı səhih olsun. Bu hədislərin hamısı səhihdir. Heç bir zəiflik yoxdur bu hədislərdə. Və əksəriyyəti dedi, Buxari və Müslimdəndir. Mən deyir, rahat olsun deyə hədislərin isnadlarını silmişəm. Sadəcə yəni hifzə və yadda saxlamağa rahat olsun deyənə sadəcə bir ravinin, yəni hədisi Peyğəmbər sallallahu əleyhi və səlləm-dən eşidən kimdirsə onu qeyd eləyir, amma digər o isnadı isə qeyd eləməyib, hifzə rahat olsun deyə, yadda saxlama rahat olsun deyənə. Axirəti deyir istəyən hər bir kəsə deyir, yaraşan odur ki, həmən bu hədisləri, hansı ki özündə bu cür mühüm məsələləri özündə cəm edən bu hədisləri əzbərləsin, öyrənsin. İmam Ən-Nəvvi rəhiməhullah deyir, burada deyir qeyd elədiyi hədislərin sayı əslində 42 dənə hədisdir. Yəni 40 hədis olaraq keçir adı. Amma qeyd elədiyi hədislər 42 dənə, bu da yuvarlaqlaşdıraraq 40 hədis deyilib. Amma əslində nədir? 42 dənə hədis var və sonra deyir buna əlavə olaraq, hal-hazırda bizim oxuduğumuz hədisə, kitaba 8 dənə də hədis İbn Rəcəb Əl-Həmbəli Rahimullah əlavə eləyib. Olub, ümumilikdə 50 dənə hədis. Şeyx Abbad da Hafizəhullah həmən o 50 hədisi burada qeyd eləyib, onların şərhini gətirir. Əlavə olaraq da İbn Rəcəbin Rahimullahın da şərhindən müəyyən bir qeydlər buraya gətirib. Allah bu kitaba deyil, elə bərəkət verib ki, yəni, o insanlar arasında qəbul görüb. Və bununla yanaşı Riyad-ı Salihin də həmçinin. Yəni, Riyad-ı Salihin kitabı da, o da hədislərlə bağlı olan kitabı da, İmam Ən-Nəvvi Rəhimə olan kitabıdır və o da çox məşhurdur. Hətta Şeyx Abdurazaq deyir ki, elə bir elm tələbəsi olmaz ki, onda bu 40 hədis haqqında bir, ya kitab olmasın və ya onu oxumasın və ya əzbərləmiş olmasın. Riyad-ı Salihin də deyir, hara, dünyanın harasına geçsən, demək olar, hər kəsdə bu kitab haqqında ya məlumat var, ya da o kitabın elə özü onlarda var. Yəni, bu qədər Allah subhanahu wa ta'ala bu kitablara bərəkət verib. İmam Rəcəb Rahiməhullah dedi ki, yəni 8 dənə əlavə hədis qoyub həmən o 42 hədisin üzərinə və həmən bu 42 hədisi də şərh edib. İmam Rəcəb Rahiməhullahın bu kitaba olan şərhidir. Yəni, qısaca adı nədir? Cəmiyyül Ulum və Hikəm. Şeyx Abbad Hafizullah deyir. Mən deyir, baxdım İmam Nəvavinin bu 40 hədis kitabının şərhlərinə. Bəziləri deyir, çox müxtəsərdir, bəziləri çox genişdir və onların içərisindən İbn Rəcəb Əl-Həmbəli Rahiməhullahın deyir, kitabını seçdim və onu ixtisarlaşdırmağa, müxtəsər şəkilə salmağa onu daha uyğun gördüm və onu götürdüm. Və şərhimin də deyir, içərisində İbn Rəcəbin bəzi qeydlərini də oraya olduğu kimi nəql eləmişəm. Və eyni zamanda deyir, mən bu şərhi edərkən 40 hədisin şərhlərindən faydalanmışam. Onlardan biri İbn Dəqiq Əl-İdin şərhindən deyir, istifadə eləmişəm və həmçinin İbn Rəcəb və həmçinin İbn Üsteymin Rahimullahın şərhindən və həmçinin Fəthül Bari İbn Həcər Əsqalaninin Fəthül Barisindən də istifadə eləmişəm. Yəni belə deyək də, Şeyx Abbad yəni qaymaqları yığıb burada bütün o kitablardan bizə Allahın izni ilə eləyib, burada təqdim eləyir. Biz də nə eləməliyik? Bundan gərək
güzel bir şekilde istifade edelim. Ve ben diyor bu kitaba adlandırdım. Dedim ki Fethül Kaviyyel Metin fi Şerhi 40 ve Tetimmetil 50 Nevevi ve İbn Recep rahimehullah. Ve diyor burada metin Allah'ın adlarındandır ve hansı ki Zariyat suresinden de gelir ki İnnallaha huvar razzaqu zul kuvvetil metin. Hakikaten Allah ruzi verendir, kuvvet sahibidir, metindir. Zariyat suresi 58. ayede. Yani metin ne diyor? Yani şedidül kuvve. Yani kuvveti şiddetli olandır. Hansı ki o yenilmez kuvvet sahibidir. Yani Allah'ın adlarındandır metin. Yenilmez kuvvet sahibi demektir. Yani ona heç bir kəs karşı çıxa bilməz. Ve Allah'ın özünün ayetlerine karşı çıxan kafirlere de verdiği cezası nedir? Şiddetlidir. Şeyh Abdurrazak Hafizullah bu kitabı şerh ederken güzel bir fayda getirir. Deyir ki, bir dəfə deyir, mən hatırlayıram təqribən 20 il öncə məscidlərin birində bu 40 hədisi deyir, şerh edirdim və şərt olaraq qoymuşdum ki herkes bu 40 hədisi əzbərləsin və eyni zamanda dərsdə də iştirak eləsin. Və deyir, 7-ci hədisdə idik. 7-ci hədisə şərhinə çatmışdıq ki, bir dənə kişi gəldi, dedi ki, mən də qoşulmaq istəyirəm sizin bu dərslərə. Mən də ona şərti xatırlatdım ki, yəni əzbərləmək lazımdır hədisləri. O da deyir, gözəl bir şəkildə həmən o 7 hədisi arxada bıraxdığı 7 hədisi əzbərlədi. Sonra gəldi, bizə qoşuldu, deyir. Sonra bir müddət bax bu cür davam elədik, günə bir hədis olaraq davam elədik və hədis, yəni şərhin deyir, sonlarına yaxın deyir, bir gün bu kişi deyir, məni məscidin qarşısında deyir, mənlə qarşılaşdı məsciddən çıxarkən. Özü deyir, adi bir işçi idi, sıravi bir işçi idi, işçilərlə bir yerdə qalırdı. Deyir, mənə dedi ki, mən sizə deyir, bir söz demək istəyirəm. Dedim ki, buyur. Dedi ki, mən deyir, bu dərslərdən sonra deyir, özümü deyir, alim kimi hiss edirəm. Dedim ki, necə yəni deyir? Deyir, bax, deyir, bizim aramızda, oradakı işçilərin aramızda, hər hansı bir problem çıxanda, hər hansı bir, nəsə bir məsələ çıxanda, mən deyir, onlara hədislə cavab verirəm, hədisin ravisini deyir, qeyd edirəm və hədisin hansı kitabda qeyd olduğunu deyir, deyirəm. Və bütün məsələlərdə deyir, istənilən bir problem deyir, çıxsın, mən deyir, onlara deyir, bu cür hədislə deyir, cavab verirəm həmən bu problemlərə qarşı. Və deyir, mən özümü deyir, alim kimidir hiss edirəm deyir. Və deyir, mən deyir, ona deyir, dedim ki, bax bu sənin deyir, bu gəldiyin bu məqam, bu deyir, elmin bir girişidir. Yəni sən artıq dəlillə, sübutla artıq məsələlərə yanaşa bilirsən və bu deyir, elmin girişidir, sən deyir, çalışmalısan, yəni elm səbir tələb eləyir, çalışma tələb eləyir ki, yəni daha da bunu genişləndirəsən. Yəni bu nəyə görə qeyd edir bu şeyx bunu? Yəni deyir, bu elmin bərəkətindəndir. Yəni bu elmin bərəkətindən, həmçinin bu 40 hədisin deyir bərəkətindən ki, sayı çox azdır. 40 dənə hədis. Amma gör nə qədər bərəkətlidir ki, Şeyx Abdurrazak deyir ki, bir dənə alim deyir, bu 40 hədis vasitəsilə ümmətdə çıxan bütün məsələləri deyir, bu 40 hədislə deyir həll edə bilər. Yəni bu qədər əhatəli hədislərdir. Bu qədər əhatəlidir və bütün məsələləri burada yəni özündə cəm eləyir. Deməli gəlir deyir ki, el-hadisul-əvvəl, birinci hədis. An Amirul Mu'minin Abi Hafs Umar ibn al-Khattab radiyallahu anhu. Birinci hədis Ömər ibn al-Khattab radiyallahu anhu'dan gəlir. Burada Ömər ibn al-Khattab radiyallahu anhu'nun künyəsini qeyd edir. Deyir ki, Abu Hafsin. Abu Hafs, Hafsın atası. Amma künyə qardaşlar elədir ki, şərt deyil ki, insanın həmən adda övladı olsun. Künyə götürmək üçün bir insanın künyəsi varsa o deməkdir ki, ümumiyyətlə onun atası olmalıdır. Məsələn, Ömər ibn Xattab radiyallahu anhunun Hafs adında övladı olmayıb. Amma künyəsi Abu Hafs olub, Hafsın atası. Və həmçin Abu Bəkir radiyallahu anhun. Bəkir adında övladı olmayıb, amma künyəsi Abu Bəkir olub. Və həmçinin Xalid ibn Valid, künyəsi Abu Süleyman olub. Amma Süleyman adında övladı olmayıb. Eləcə də İmam Ən-Nəvvi rahimehullah bu kitabı yazan, künyəsi Abu Zəkəriyyə olub. Amma onun Zəkəriyyə adında övladı olmayıb, nəinki övladı olmayıb, heç rahimehullah evlənməyib də. Yəni, amma künyəsi olub. Deyir ki, Ömər radiyallahu anhu, Səmi'tu Rasulullah sallallahu aleyhi ve sellem yəqul. Eşitdim ki, deyir Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, İnnəməl əmalu bin niyyət. Həqiqətən əməllər niyyətlərə görədir. Və innəmə likulli imri immə nəvə. Həqiqətən hər bir şəxsə
Kalan onun niyetidir. فَمَنْ كَانَتْ هِجْرَتُهُ اِلَى اللّٰهِ وَرَسُولُهِ فَهِجْرَتُهُ اِلَى اللّٰهِ وَرَسُولِهِ Kimin hicreti Allah'a ve Resulunadırsa, ele onun hicreti Allah'a ve Resulunadır. وَمَنْ كَانَتْ هِجْرَتُهُ لِدُونَ يُصِيبُهَا اَوْ اِمْرَأَةٍ يَنْكِحُهَا فَهِجْرَتُهُ اِلَى مَا هَجْرَ اِلَيْهِ Ama kimin hicreti evleneceği bir kadın ve elde edeceği bir dünyalık için ise, ele onun hicreti de ele o hicret ettiğinedir. Bu hadiste Bukhari ve Müslim rivayet edip öz sahih eserlerinde. İmam Bukhari, hem şey işittik, İmam Bukhari. Burada şeyh onun kamil adını da qeyd edir. Deyir ki, o Abu Abdullah, künyası Abu Abdullah'dır, Abdullah'ın atası. Muhammed ibn İsmail ibn İbrahim ibn el-Mughira ibn el-Berdizbe el-Bukhari. İmam Müslim'in de yine de adını kamil qeyd edir. Deyir ki, Ebu'l-Hüseyin, Hüseyin atası, Müslim ibn el-Haccac ibn Müslim el-Guşayriyi en-Nisaburi. Rahimahumullah. Kur'an'dan sonra yer üzerinde olan en sahih kitaplardı. Kur'an'dan sonra Bukhari, sonra da Müslim'in sahih eseri. Ve hemşin bu hadisi Ashab-ı Sünen, yani diğer sünnet kitaplarının sahipleri de qeyd edilirler. Ve bu hadis de garip hadislerdendir kardeşler. Garip de ne demekti? Yani hadisi Peygamber sallallahu aleyhi ve sellem bir tane sahabe rivayet edip ve o sahabeden de bir tane ravi rivayet edip. Burada da gelir Ömer radıyallahu anhu Peygamber sallallahu aleyhi ve sellem rivayet eden tek adamdı. Ondan sonra gel Alqama İbn Vakkas el-Leysi. İkinci olarak Alqama İbn Vakkas el-Leysi bu da tekti. Ömer radıyallahu anhu'dan yegane rivayet eden odur ve Alqama İbn Vakkas el-Leysi'den de tek olarak rivayet edip Muhammed İbn İbrahim et-Teymi ve ondan da tek olarak rivayet edip Yahya bin Sa'id el-Ensari. Bura kimi tek gelir. Başka raviler yoktu. Ondan sonra artık Yahya bin Sa'id el-Ensari'den sonra raviler şahalenip çoğalıplar. Yani bu garip hadislerdendi. Sahih Buhari'nin ilk hadisi de aynı zamanda. İmam Buhari rahimehullah bu hadisi ilk hadis olarak getirip, eləcə də bu Sahih Buhari'nin de garip hadislerindendir. Ve İmam Buhari bu hadisle başlayıp, garip hadisle, eləcə də garip hadisle de kitabını tamamlayıp. Ve İmam Buhari rahimehullah deyir, sonda, en son rivayet ettiği hadis de garip hadisdir. O da Ebu Hureyre radiyallahu anhu rivayet elədiyi hadisdir ki, Kelimetani habibetani ilerrahman, hafifetani alel lisan, thakiletani fil mizan. Subhanallah ve bihamdih, subhanallahil azim. İki kelime vardır ki, deyir, Rahman'a sevimli kelimelerdir. Onlar Rahman'a sevimli kelimelerdi, dile rahattı ama mizanda ağırdı. Mizanda, terazide ağırdı. Onlar da hansıdır? İki kelime Subhanallah ve bihamdi, Subhanallahil azim. Deyir ki Şeyh Abbad Hafizullah, İmam Buhari rahimehullah hem iftitahta başlangıçta hem de sonda garip hadisle getirir. Başlangıçta getirdiği hadis niyetle bağlı. İnnemel a'malu bin niyet. Hakikaten emeller niyetlere göredir. Hatimede ise sonunda ise kitabının sonunda ise mükafatla bağlı olan hadistir. Yani emeller niyetlere göredir. Sonra arada minlerle hadis, sonunda da mükafatla bağlı olan hadisi qeyd edir. Ve hemçinin gariple başlayır, gariple kurtarır. Başka imamlar da olublar ki öz kitaplarını məhz bu hadisten açıblar. Onlardan Abdülğani el-Maqdisi öz Umdatul Ahkam kitabını bu hadisten açıp ve hemçinin El-Baghavi rahimehullah Masabihus Sunne kitabını, hemçinin Şerhus Sunne kitaplarını məhz bu hadisten açıp. Eləcə də Suyuti rahimehullah Cemiyus Sagir kitabını bu hadisten açıp. Ve İmam En-Nevavi rahimehullah bu kitaptan əlavə olarak başka bir kitapta, o da Mecmu'u Şerhul Muhaddab kitabında bir fasl açır, bir başlık açır. Orada da məhz 3 tane ayet getirir Kur'an'dan, sonra yine de bu niyetle bağlı olan bu hadisi orada qeyd edir. Ve bu dir hadis imanın esaslarındandır, imanın dirəklərindəndir. Ve İmam Şafii rahimehullah bu hadis hakkında deyib ki, bu hadisə fiqhdən 70 tane bab daxil olur deyib. Ve həmçinin deyib ki, İmam Şafii rahimehullah bu hadis dinin 3-də 1-idir. Mən də deyir, bu hədislə başlamamdayı səbəb odur ki, bizdən əvvəlki olan alimlərin yoluna, yolu ilə deyir, getmək. Çünki onlar da qeyd elədi ki, bir çox alimlər bu hədislə başlayıblar. Ona görə mən də deyir, bundan başladım. Bu da deyir, tələbəyə niyyətini düzəltməsi üçün bir xatırlatmadır. Yəni, kitablar yazıblar müxtəlif elmlərdə, amma əvvəlində bu hədisi yazıblar. Niyə görə? Tələbə kitabı açıb oxuyarkən niyyətini düzəltməsi üçün.
Ki bil ki, ey tələbə, sən bu kitabı açırsan, oxuyursan, bax, əməllər niyyətlərə görədir. Niyyətini düzəlt yəni. İstənilən bir işə girəndə insan nə etməlidir? Niyyətini düzəltməlidir və xüsusilə də elm tələb edərkən. Hansı bir elmi bir məsələ öyrənərkən insanın niyyətini düzəltməsi daha da layiq olandır. İstər bəriz əməllərdə olsun, yəni üzdə olan əməllər olsun, namaz kimi, zəkat kimi, həc, sədəqə və s. və yaxud da ki, qəlbdə gizli olan əməllər olsun, təvəkkül, həya, xof, qorxu, sevgi, ümid və s. olan gizli əməllər olsun, bunlardan eləməlidir insan mütləq niyyətini düzəltməlidir. İmamlardan olan Əbi Səid Abdurrahman ibn Mehdi rahimehullah deyir ki, əgər deyir, mən deyir, kitab yazsaydım, hər yazdığım kitabın hər babının, hər bölümünün başlanğıcına bu hədisi mütləq deyir yazardım. Yəni onu da bilmək lazımdır ki, qardaşlar, yəni elm tələb etmək özü bir ibadətdir. Elm tələb eləmək özü bir ibadətdir. Çünki sən o elm tələb edərkən neysən? Allaha yaxınlaşırsan. Allaha yaxınlaşmaq üçün müəyyən bir elm öyrənirsən və bu elmin də faydalı olması üçün Allah tərəfindən qəbul edilib sənə ona əcr verilməsi üçün mütləq niyyətin olmalıdır, salih olmalıdır, düzgün olmalıdır. İmam Əhməd Rahimoğlu deyir ki, Usulul İslam alə sələsətil əhədis. İslamın üsulları deyir, 3 hədis üzərindədir. Bax, İmam Əhməd Rahimoğlu, Şeyx Abdurrazaq burada qeyd edir, deyir ki, Müsnəd əsəri, eşitmiş olarsın İmam Əhmədin Müsnədi, 50 cild olaraq deyir, çap olunub. 50 cild olaraq çap olunub və o 50 cilddə də neçə minlərlə hədis olduğunu siz təsəvvür eləyin. Amma 3 dənə hədisi xüsus olaraq qeyd edib İmam Əhməd. Deyir ki, İslamın üsulları bu 3 əsas üzərindədir. Onlar da hansı hədislərdir? Birincisi yenə bu hədisdir. İnnamal a'malu binniyyat. Əməllər niyyətlərə görədir. İkinci hədis Ayşə anamızın hədisidir. Mən əhdəsa fi əmrinə mə leysə minhu fəhuvə radd. Bizim bu dinimizdə olmayan, bizim bu işimizdə olmayan bir işi kimsə yeni iş olaraq çıxararsa ondan qəbul olmaz, rədd olunar. Və üçüncü hədis də nədir? İmam Əhmədin qeyd etdiyi Nu'man ibn Bəşir radiyallahu anhunun rivayət elədiyi hədisdir. Deyir ki, "Əl-halalu bayyin vəl-haramu bayyin." Halal bəllidir, haram bəllidir və hədisin davamında gəlir ki, və aralarında şübhəli məsələlər var. Bu 3 hədis deyir, İslamın üsullarını özündə cəm eləyən hədisdir. Və həmçinin İbn Rəcəb Rahimullah İmam Əhmədin bu kəlməsinə izah verərək deyir ki, dinin hamısı, din bütünlükdə ya əmr olunan məsələlərdir, ya qadağan olunan məsələlərdir, çəkindirilən, ya da deyir şübhəli məsələlərdir. Yəni dinə sən baxsan, dində olan məsələlərə ya əmrlərdir, ya qadağalardır, ya da aralarında olan şübhəli məsələlərdir. Ona görə deyir, əgər deyirsən bir Nu'man ibn Bəşir radiyallahu anhu deyir, hədisini deyir, baxsan, bu deyir öz içərisinə alır bunların hamısını. Çünki deyir, onlardan birinə deyir, istər deyir, əməlin zahiri sünnəyədir müvafiq olmalıdır. Birincisi odur ki, yəni əmirlər, istər əmirlər olsun, istər qadağan olsun, istər şübhəli məsələlər olsun. Bunlarda birincisi odur ki, əməlin zahiri. Əməlin zahiri deyir, əgər sünnəyə müvafiqdirsə, bu nədir? Bu deyir, Ayşə anamızın radiyallahu anhənin rəvayət elədiyi hədisə uyğundur. Kim bizim bu dinimizdə yeni bir şey çıxararsa, onlar rədd olunar, qəbul olmaz. Yəni, əməlin qəbul olması üçün ən azı zahirində nə olmalıdır? Sünnəyə uyğun olmalıdır. İkincisi də odur ki, batini. Zahirdə sünnəyə uyğun olmalıdır, batinində isə, əməlin daxilində isə, yəni insanın qəlbində nə olmalıdır? Yəni, İxlasla olmalıdır. Ona görə deyir ki, əməllər niyyətlərə görədir. Bax, bu 3 hədisi nəyidir? Dinin üsullarına adlanır. Fudeyl ibn İyad rahimehullah deyir, Allah Azəbə Cəllənin bu ayəsinə izah verərək deyir ki, ayə də hansıdır? Mülk surəsi 2-ci ayə. Mülk surəsinin 2-ci ayəsində Allah Subhanahu Taala buyurur ki, "Əlləzi xaləqəl məutə vəl həyətə liyəbluvəkum əyyukum əhsənu əmələ və huvəl azizul qafur." Əməl baxımından hansınızın daha yaxşı olduğunu sınamaq üçün ölümü və həyatı yaradan odur. O qüdrətlidir, bağışlayandır. Əməl baxımından hansınızın daha yaxşı olduğunu, kimin əməli daha yaxşıdır? Fudeyl ibn İyad rahimehullah deyir ki, o əməl ən yaxşı odur ki, ən ixlaslısı və ən doğrusu. Deyir ki, ən ixlaslısı və ən doğrusu. Soruşurlar ki, ey Əbu Əli, Fudeyl ibn İyadın künyəsidir, ey Əbu Əli, bəs ən ixlaslısı və ən doğrusu hansıdır? Deyir ki, rahimehullah, əgər deyir, əməl ixlaslı olar, amma doğru olmazsa, qəbul olunmaz. Doğru olar, ixlassız olarsa,
yenə də qəbul olunmaz. Ta ki deyir, ixlaslı və doğru olana kimi. İxlaslı olan da Allah üçün olandı, doğru olan da sünnəyə uyğun olandı. Fuday ibn Əddar rahimehullah Səmərqənddə doğulub, Hicri 107 və 187-də də vəfat edib. Özbəkistanın Səmərqənd şəhərində. Hansınızın əməli daha yaxşıdır? Allah Subhanahu va Taala ölümü və həyatı bunun üçündür yaratdım. Bir əməlin də qəbul olunması üçün bu iki dənə şərt var. İxlaslı olmalıdır və sünnəyə uyğun olmalıdır. Əgər məsəl üçün sən hətta ixlasla etsən belə əməli, bugünkü bir çox sufilər, bidət əhli əməli ixlasla Allah üçün, amma əməl qəbul edir ondan. Niyə? Çünki sünnəyə müvafiq deyil. Sünnəyə ziddir. Bidət əməldir. Və yaxud da ki, sünnəyə uyğun elə, amma içində riya ilə elə, məsələn. İxlasla eləmə, bu da qəbul deyil. Deməli qəbul olması nədir? Mütləq iki şərt, ixlas və mutabə. Allah üçün olmalıdır, bir də sünnəyə tabi olmalısan ki, əməl səndən qəbul olunsun. Və həmçinin bəzi alimlər qeyd eləyiblər ki, İslamın ətrafında döndüyü hədislər 5-dir. Və onlardan deyir, sizlərdən birinin yaradılışı anasının bətnində cəm olur. Yəni hədisin davamında gəlir ki, 40 günə cəm olur. Sonra onun yaradılış mərhələləri laxtaqan olur, ət parçası, sonra ruh üfürülür. Daha sonra onun ruhisi, əcəli, əməli, xoşbəxt və bədbəxt olacağı yazılır. Birincisi bu hədisdir. Sonra min husnil islamil marri tərkuhu mə lə yu'ni. İnsanın deyil, İslamının gözəlliyindəndir ki, özünə aid olmayan işləri tərk eləsin. Bu ikinci hədis. Və həmçinin digər hədis İnnallaha tayyibun la yaqbalu illa tayyiba. Həqiqətən Allah pakdır, gözəldir, ancaq gözəl olanı qəbul edir. Və dördüncü hədis La yu'minu ahadukum hatta yuhibbu li akhihi ma yuhibbu li nafsihi. Sizlərdən biri özü üçün istədiyini qardaşı üçün istəməyincə iman etmiş sayılmaz. Və digər hədis La darra və la dirar. Zərər vermək yoxdur və həmçinin zərərə zərər verməklə də qarşılıq vermək yoxdur bilərək. Və digər hədisdə izə əmərtukum bi əmrin fətu minhu məstətaqtum. Mən sizə deyir, bir şey əmr etsəm, bacardığınız, ondan bacardığınızı edin. Peyğəmbər s.ə.v. buyurur ki, mən sizə bir şey əmr etsəm, bacardığınızı edin. Hədisin davamında da gəlir ki, bir şeydən qadağan etsəm isə tamamilə ondan çəkinin. Sonra digər hədisdə izhəd fi dünya yuhibbukallah. Deyir ki, dünyadan zahid ol, Allah səni sevsin. Dünyaya çox bağlanma, dünyaya çox meyil etmə, Allah səni sevsin. وَزِهَدْ فِي مَا عِنْدَ النَّاسِ يُحِبُّكَ النَّاسِ Və insanların əllərində olana da deyir, göz dikmə, onlardan da zahid ol, insanlar deyir, səni sevsinlər. Və axırıncı hədis isə əd-dinu nəsihə, din nəsihətdir, hədisidir. Yəni bu hədislər nədir? Bu hədisləri İslamın ətrafında döndüyü hədislər adlandırıb. Sonra keçir Şeyx Abdülmüstəna Abbad Hafizəhullah hədisin ləfslərinin şərhinə, deyir ki, burada gəlir ki, deyir ki, innəməl əməl bin niyyət. Həqiqətən əməllər niyyətlərə görə deyib. Burada deyir, innəmə deməsi ədatul hasırdır. Yəni, ancaq, yalnız. Əməllər ancaq və yalnız niyyətlərə görə deyib. Və əməllərdə deyir, gəlir burada əlifləm. Yəni, əl-əməl gəlir, əməl gəmir. Bu da deyir, bəzi alimlər deyiblər ki, bu Allaha yaxınlaşdıran əməllərə xasdır. Əlifləm gəldiyinə görə. Bəziləri isə deyib ki, bütün əməllər buraya daxildir. İstənilən bir əməl, istər Allaha yaxınlaşdıran namaz, oruç, həcc, zəkat kimi Allaha yaxınlaşdıran əməllər olsun və yaxud da digər əməllər olsun, hamısına niyyət daxildir. Hətta məsəl üçün adətdən bağlı olan əməllər ki var, yemək, içmək, yuxu. Bunlarda da deyir, əgər insan da niyyətini düzətsə, buna görə də deyir, əcir qazana bilər. Və nəticə olaraq da hər bir əməl öz niyyətinə görə dəyər qazanır. Deyir ki, məsəl üçün deyir, niyyətin əhəmiyyətindən danışır, deyir ki, niyyət deyir, lüğətdə məqsəd, hədəf, insanın qayəsi. Burada niyyət dedikdə deyir, etiqadla bağlı olan kitablarda niyyət deyəndə başqa şey nəzər tutulur. Fiqhlə bağlı olan, fiqhə əhkəmlarla bağlı olan kitablarda niyyət deyəndə başa düşülən başqadır. Etiqadla bağlı olan kitablara niyyət dedikdə əməlin ixlaslı yoxsa başqa bir niyyətlə edilməsidir. Yəni, qəlbə aid olan hissəsidir. Yəni, bu insan bu əməlini ixlasla eləyir, Allah üçün eləyir, yoxsa riya olaraq eləyir. Bir də var ki, fiqh kitablarında niyyət gələndə, yəni əməli əməldən fərqləndirir. Məsəl üçün, fərzi fərzdən fərqləndirir. Məsələn, sən 4 rükət zöhr namazı qılırsan və eləcə də 4 rükət əsr namazı qılırsan. İkisi də fərzdir, amma bunların rükətləri də eynidir, qılınma formaları da eynidir, amma bunları bir-birindən ayıran nədir? Sənin niyyətindir.
fik babından gələndə ki niyyət bax fərzi fərzdən ayırır. Ki hansı fərzsə niyyəti hansıdır? Və yaxud da ki fərzi nafilədən ayırır. Məsəl üçün sübhün 2 rükət nafiləsi və yaxud da sübhün 2 rükət fərzi. Və yaxud da ki digər namazlarda olan məğribin məsələn 2 rükət sünnəti. Bunları bir-birindən ayıran nədir? Niyyətdir yenə də. Sünnətin niyyəti ayrıdır, fərzin niyyəti ayrıdır. Və həmçinin ibadətləri adətlərdən ayırır. Məsələn, ibadətlər bir var ki, cənabətdən olan qüsul, qüsuldur. Eyni şəkildə yunursan. Bir də var ki, sərinləmək üçün alınan qüsul, yunursan. Və yaxud da ki, təmizlənmək üçün olan qüsul. Bunların şəkli, zahiri eynidir. Amma bunları bir-birindən fərqləndirə nədir? Niyyətdir. Vacib olan qüsulun niyyəti ibadət üçün olan nədir? Niyyətdir. Amma bir də var ki, sərinlənmək üçün olan, bu isə adi bir yuyunmadır. Yəni, bunların da arasını nə edir? Niyyət bəlli eləyir. Ona görə, hər bir işə daxildir. Niyyət hər bir işə daxildir. Birincisi, ixlas. İxlası bəlli etmək üçün. İkinci tərəfdə nədir? Əməlləri özü-özü arasında bir-birindən ayırmaq üçün. Və sonra deyir ki, İbn Rəcəb Rəhimullə, İnnəmə likulli imrin mə nəvə, hər kəsə niyyət etdiyi qalır. Hər kəsə özün niyyət etdiyi qalır. Bu deyir, insanın əməlindən ona çatan hissəsi, ona qalan hissəsinin niyyətə bağlı olmasını xəbər verir ki, yəni sənin niyyətindənsə sənə qalan odur. Xeyirdirsə xeyir, şərdirsə şər. İnnəməl əməlu bin niyyət və innəməl kulli imrin mənəvə. Əməllər niyyətlərə görədir, hər kəsə də niyyət etdiyi qalır. Burada iki dənə niyyət kəlməsi təkrarlanır. Birinci niyyət, ikinci niyyət. Bu sadəcə olaraq, mücədəd olaraq təkrar deyil. Birinci niyyət əməldəki məqsədi deyir, bəlli eləyir. Səni bu əməli edərkən məqsədin nədir? İkincisi isə deyir, mükafatıdır. Birinci məqsədi, qayəni, ikincisi isə həmən o məqsədə, o qayəyə uyğun aldığın mükafatı sənə bəlli eləyir. Yəni, mücərrəd olaraq sadəcə elə belə təkrarlanmış. Sonra deyir ki, فَمَنْ كَانَتْ حِجَّتُهُ اِلَى اللّٰهِ وَرَسُولِهِ فَحِجَّتُهُ اِلَى اللّٰهِ وَرَسُولِهِ Və burada da təkrar olunur. Kimin deyir hicrəti Allaha və Rasulunadsa, onun deyir hicrəti Allaha və Rasulunadır. Və bu mücərrəd olaraq təkrar eləmək deyil. Bax, birinci məqsəddir, kimin niyyəti Allaha və Rasulunadsa, bu sənin niyyətin, yəni niyyətini bəlli eləyir, məqsədini bəlli eləyir. Şərtidir bu. Əməlinin şərti. Həmən əməlin mükafatı həqiqətən sənin əməlin Allaha və Rasulunadır. Artıq bu əməlin mükafatı da həqiqi hicrətin olmasıdır. Bax, ləfslər eynidir, amma nədir? Mənaları isə ayrılır. Mənaları isə fərqlidir. Biri məqsəddir, biri də mükafatdır. Həmən o məqsədin qarşılığında mükafat. Yəni, biri şərtdir, biri də şərtin cavabıdır. İbn Rəcəb Rəhiməhullah qeyd eləyir. Deyir ki, və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, burada deyir, bildirir ki bizə, hicrət də deyir, müxtəlifdir. Hicrət, baxmayaraq ki, əməl eyni əməldir. Hamısı hicrət eləyir. Məsələn, həmən dövrdə Məkkədən Mədinəyə idi hicrət. Hamı eyni əməl eləyir. Hamı Məkkəni tərk eləyib Mədinəyə gəlir. Amma deyir, Peyğəmbər sallallahu əleyhi və səlləm burada yəni qeyd eləyir ki, məqsədlərə görə bu deyir, hicrətin mənası və mükafatı da dəyişir. Məsəl üçün deyir, əgər kimsə deyir, İslam diyarına deyir, Allahı və Rəsulunu sevdiyinə görə hicrət eləyərsə və İslamı öyrənmək üçün, dinini gözəl bir şəkildə yaşamaq üçün, hansı ki bunu şirk diyarında, küfür diyarında bunu açıq aydın izhar edə bilmir, yaşaya bilmir, niyyəti bu niyyətlə olarsa, bu deyir, həqiqi Allaha və Rəsuluna hicrət eləmiş olur. Allaha və Rəsuluna görə hicrət etmiş, haqq mühacir deyir budur. Və bu deyir, onun üçün şərəf və fəxr olaraq deyir, bu ona yetər. Ki, yəni, onun hicrətində Allahın və Rəsulun adı keçir. Onun hicrəti həqiqətən Allaha və Rəsuluna hicrət etmiş kimidir. Bu deyir, ona fəxr və şərəf olaraq kifayətdir. Amma deyir, kim deyir, həmən bu hicrətində dünyalıq əldə etmək üçün eləyərsə, dünyadan bir şey qazanmaq üçün eləyərsə, mətləbi, qayəsi, məqsədi dünyalıq olarsa, onu da deyir, onun isə deyir, hicrəti nədir? Həqiqi Allah üçün olan hicrətdən deyil. Məsəl üçün deyir, gəlir ki, dünyalıq bir şey qazansın, nəsə bir ticarət eləsin və s. Və ya məsəl üçün hansısa bir qadınla evlənmək üçün İslam diyarına hicrət eləyir, köçür, belə deyək, artıq bu hicrət, yəni lüğəvi mənada hicrət olsa da, istilahi mənada, yəni dindəki o əsil Allah üçün olan hicrətdən hesab olunmur. Birinci deyir tacirdir, ikincisi isə xatib, elçi. Birincisi deyir tacirdir, dünya üçün gəlib. Fərqi nədir? İslam dövlətinə getdin və ya başqa yerə ticarət üçün getmirsən. Niyyətin ticarətdir. Sən tacirsən, ticarət üçün getmirsən. İkincisi isə elçiliyə gedib. Qadınla hansı bir qadın var, ona evlənmək üçün gedib. Birincisi tacirdir, ikincisi nədir? Elçidir.
Hiçbir bunlardan hiçbir değil hakiki muhacir değil ve hiçbirine de hakiki hicretin sevabı verilmir bu cür insanlara. Ve sonra İbn Recep Rahimullah sözünün devamında deyir ki, fikir verir orada Peygamber sallallahu aleyhi ve sellem birincide dedi ki, kimin hicreti Allah'a ve Resulünasa şart olarak getirdi. Cevabında deyir ki, onun hicreti Allah'a ve Resulünadır. Amma ikincide ise deyir ki, kimin hicreti elde edeceği bir dünyalık için veya evleneceği bir kadın içinse, onun deyir elə hicreti de elə ona göredir. Yarhamık Allah. Artık adını iki defa çekmir. Ve deyir ki, ilə mə həcər Ali. Onun hicreti de elə hicret ettiği şey için. Adını deyir çekmir. Bu deyir, onu deyir, aşağılamaqdan ötürədir deyir. Yani ki, onun hicreti Allah için deyilsə, artık onun adını da elə burada Peygamber sallallahu aleyhi ve sellem çekmir. Deyir, onun hicreti de elə nəyə için hicret edibsə, onun üçündür. Burada da ne var deyir? Onun bir həqir görmə var. Hemen o hicret etdiyinə. Ləfz olarak deyir, onu qeyd eləmir. Ve həmçinin ikinci məsələ de odur ki, Allah ve Resuluna hicret edenin, Allah ve Resul için hicret edenin başka məqsədi yoxdur. Ancak Allah ve Resulü için edir. Ama Allah ve Resulundan başka şey için hicret eden artık burada bir məhdud deyil. O kadar farklı meseleler olabilir ki. Şimdi burada yani sadece ikisini qeyd edir. Elde edeceği dünyalıq ve evleneceği kadın deyir. Yani sadece bu misal olarak getirir Peygamber sallallahu aleyhi ve sellem. Ama məqsəd çok şey olabilir. Çox şey olur. Məşamaq, əylənmək, dincəlmək, ov eləmək və s. Fərqli məqsədlər ola bilər. Ona görə də artıq burada ikincinin adını çəkməkdə bir fayda da yoxdur. Deyir, kimin hicrəti evlənəcəyi qadın üçün və əldə edəcəyi dünya üçündürsə, əvvəldə nümunə olaraq gətirir sadəcə. Çünki bir yerdən digərə köçməyin məqsədləri sadəcə bu ikisi ilə məhdudlaşmır. Çoxlu məsələlər ola bilər. Yüzlərlə ola bilər. Ona görə deyir ki, onun hicreti də nə üçün gedibsə onun üçündür. Bu da yəni ki, faydalardan biridir. İstənilən bir şey olsun. Allah və Rasulü üçün deyilsə, artıq digər şərtlərin hamısı nədir? Yəni, Allah qatında məqbul olan hicrətdən deyil. İbn Recep Rahimullah qeyd edir ki, deyir ki, bu hədislə bağlı bir dənə deyir, qissə var, məşhurdur. Amma bu da zəifdir. Ummu Qeys adında bir qadın olub deyir, Ummu Qeys. Bir kişi onunla evlənməkdən ötürü gəlib Məkkədən Mədinəyə və bəzilər deyib ki, və bu rəvayət məşhurdur və bir çox bu hədisi şərh eləyənlər onu ora qeyd edir. Amma deyir, bu səhih deyil. Səhih olaraq varid olmayıb ki, həqiqətən buna görə Peyğəmbər sallallahu əleyhi və səlləm deyib. Ümumi olaraq deyib. Hədis ümumidir. Müəyyən bir şəxsə bağlı deyil. Sonra 8-ci olaraq Şeyx Abbad Hafizullah buyurur ki, "Ən-niyyətu məhəlluha qalb." Niyyətin deyir, məhəlli qalbdir. Əməllər niyyətlərə görədir. Amma yaxşı, bu niyyətin məhəlli nədir? Qəlbdir, deyir. Niyyəti deyir, dillə deyir, tələffüz etmək bidətdir. Və niyyəti deyir, istənilən bir əməldə istisna odur ki, həc və ümrə istisna olmaqla digər bütün əməllərdə nədir? Niyyəti dillə demək bidətdir. Bu icazəli deyil. Niyyətin yeri nədir? Qəlbdir. Və həc və ümrəyə gəldikdə, bəs nəyə görə həc və ümrə istisnadır? Çünki buna dair əlimizdə dəlil olduğuna görə. Peyğəmbər sallallahu əleyhi və səlləm həc və ümrə eləyərkən təlbiyəni dili ilə gətirib.